Seyit Qəhrəmanov məkanın atası Mübariz əmi. Buyur. Bəli, bugün biz yığışmışıq Kütlər kəndinə Heydər Əliyev adına bağ əkilibdi. Bugün onun Mübariz dərməyi yığışmışıq. Allah bu işdə məşğul olan adamların bütün hamısına köməkli olsun. İndi bu bağdan o tərəfə də yenə də şəhidlər adına əkilibdi bağ. Bəli. O bir il əkilibdi. O da əkilibdi. Şəhid Abuşov Seymurun adına. Seymurun adına. Bir bugün Üce Heydər Əliyevin adına əkilən bağ məsul verdiyinə görə yığışmışıq şəhid ailələr, bütün şəhid ailələr gəlmiş burada bu bağın mübarından dərmə. İnşallah. Allah bu işdə məşğul olan bütün insanlara Allah köməklər olsun. İnşallah gələcəkdə də olursa bağların məhsulları hazır olar, orada məşğul olar. Günə gün olsun, sizin oğlunuz adına olan bağa da gələk. Biz də öz pay torpağımızda demək olar ki, şəhid məkan özü əhmişdi. Ardıcılıq olaraq biz onu əlavə elədik. Böyük bağ salmışıq öz pay torpağımızda, eysan olaraq. Gələcəkdə o da bütün şəhid ailələrinə, şəhidin balalarına. Sən payı yığ. Şəhidin balalarına, bəli, eysan olaraq paylanacaqdır. Var dəmi, qardaş payını yığıb, gedir. Bəli, bəli. Gət görək, nə qədər yığmısan? Maşallah. Bir 2 kilo, 3 kilo var, ha? Olar. Baxın da, sizdən Allah razı olsun. Şəhid Abuşov Əmrahın atası. Sahib dayı. Buyur, siz də bir ürək sözünüzü deyin. Biz bugün Ulu Önlərin adına əkilən meyvə bağında yetişmiş meyvələrdən dərdik. Allah rəhmət eləsin. Əkənin canı sağ eləsin. Amin inşallah. Elə yeyənlər də canı sağ olsun. Yığıb aparacaq, yeyəsiniz. Sağ olsun. Eysan kimi bu bağdan bugün yetişən meyvələrdən dərir. Hər kəs istədiyi qədər yeyir. Bəli. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah insanı qəbul eləsin. Allah insanı qəbul eləsin. Ruhu şad olsun. Ulu önlərimizin də ki, onun adından belə deyək də bu şəhid evlərinə gedir bu alçalar. Rasim müəllim. Nəvənizdir bu? Bəli. Ay maşallah. Gəl qardaş, gəl yaxına. Ağsaqqal, yaxına gəlin, xahiş edirəm. Buyurun. Siz də bir şəhid ailəsi kimi ürək sözünüzü deyin. Birinci növbədə mən bunu bura əziyyət çəkib, əkib, becərib bu mərhələyə gətirən oğlan baxdı, kişidir. Mən buna öz təşəkkürümü bildirirəm. Çox sağ olsun, gözəl bağdır. Bunun məqsədi budur ki, şəhid ailələrinə paylanacaq. Hal-hazırda da bunun hamısı şəhid ailəsidir. Allah hamısına qəni gəl, rəhmət eləsin. Allahdan arzu edək ki, bir daha ölkəmizə, elimizə, obamıza müharibəni çox, bizdən çox uzaq eləsin. Amin inşallah, amin inşallah. Müharibə heç kimə xeyir verməyib, o cümlədən bizə də xeyir verməyib. Yəni Allah qəni gəni rəhmət eləsin onlara. Büyünlərin bu bağ onlara şamildir. Hələ bunun əlavə aşağıda da bağ var. Bəli, bəli. Allah qoysa, gözəl bir bağdır. Kim istəyir, eysandır. Gəlib yığacaq, yəyəcək, yaparacaq, halal xoş olsun. Sağ ol, qardaş. Allah razı olsun. Bu qədər. Buyurun. Salih. Mən də çox xoşuma gəldi. Qardaşım ona çox əziyyət çəkir. Allah şəhidlərimizə rəhmət eləsin. 4 ildir bu ağacı becərir. Şəhidlərin Ulu Heydər Əliyevin adına əkib. Amma onu o qismət edir ki, şəhidlərə paylasın deriz cəmatımız. Bəli. Mən bir söz demək istəyərdim, müəllim. Adətən görürsən ki, elə meyvələr var ki, hər adamın indi qapısında olmur da. Qapısında olmur, imkanı da olmur ki, gedə bazardan ala, uşaq istəyir. Valideyn uşaq yanında xəcalətdə qalır. Belə deyək də, qonşu da elə o qonşu olur ki, birdən görürsən ki, meyvəsindən qıranda narazılıq eləyir. Amma Büyünlərin parakəni olsa da belə, bu gələcəkdə bu nizamlanacaq. Bu laf belə rayon səviyyəsində də olsa gəlib nizamlanıb, qəşək qulturunu da mədəni qaydada paylaşacaq. İnşallah, yəni mənim sözüm budur ki, artıq kimlər
hansı meyveden yemək istəsə gəlsin bu şəhidlər adına, ulu öndər adına olan bağdan getirsinlər, yığsınlar, halallıq verilibdir. Gəl amma oradan gəl, bir ikisini içində oradan yığır, belə gedir. Sağ ol, sağ ol. İnşallah, inşallah gedəyin alçamızı yığmağa. Mən alaraq sizə çox minnətdarımızı bildirirəm. Siz həmişə belə bu şəhidləri, bir o gün əvvəl demişəm sizə, həmişə vaxt unutmursunuz, hamısına qayğına yanaşırsınız, onları işıqlandırırsınız, tanıtdırırsınız. Bu işdə sizə çox belə çəkdiyiniz əziyyətə görə sizə təşəkkürümü bildirirəm. Borcumdur, borcum. Allah Taala sizdən razı olsun, şəhidlərimizə rəhmət eləsin, ulu öndərimizə rəhmət eləsin. Sağ ol. Bağdakı hamıya açıqdır. Kim gəlib yesə olar. Sağ olun, var olun. İnşallah kimin ürəyi istəsə gəlsin. Salih qardaşımızı, Rasim qardaşımızı yaxınlaşsın, insana yaxın aparsın. Gələn il gələr. Bunu rayonumuzdan qırağa. İnşallah. Respublikamızın hər bir tərəfindən yardım edəcəyik. İnşallah. Sizə söz verirəm. İnşallah. Gedən alçamızı yığan iftara azalıbdır. Gedək. İnşallah. Hava xoşdur. Sağ ol.